10.000 dollarınız hələ də geri qayıtmayıb. Təsəvvür eləyin ki, xarici bir şirkətə 10.000 dollardan artıq vəsaiti avans yolu ilə və yaxud da tam məbləğdə köçürmə etmisiniz. Lakin ortada nə mal var, nə xidmət göstəriblər, bir də ki, pulunuzu geri qaytarmırlar. Bəs hüquq burada nə deyir? Hüquq burada deyir ki, bəli, siz məsuliyyət daşıya bilərsiniz və sizin barənizdə cərimə tətbiq oluna bilər. Belə ki, həm Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinə, orada göstərilən məbləğ həddindən çox olduqda isə Cinayət Məcəlləsinə əsasən siz məsuliyyət daşıya bilərsiniz. Lakin Konstitusiya Məhkəməsinin 2019-cu il tarixli müvafiq plenum qərarına əsasən məhkəmədə sizin təqsiriniz sübuta yetirilməlidir. Yəni həmin malın gətirilməsinin, xidmətin göstərilməsinin və yaxud da göstərilən müddət ərzində sizə pulun geri qayıtmamasının səbəbi sizin təqsirinizlə sübuta yetirilməlidir. Əgər hər hansısa bir qəza, force majeure hal, yəni sizdən asılı olmayan səbəblər varsa, bəli, siz məsuliyyətdən azad oluna bilərsiniz. Öz şirkətinin hüquqlarını müdafiə etmək və yaxud da pozulmuş hüquqlarını bərpa etmək istəyirsənsə, səhifəmizi izləmədə qal.